Salam, değerli dostlar, değerli izleyiciler. Bildiğiniz gibi ben Azerbaycan'ın bütün regionlarını bildiğiniz bu iki müəyyən səbəblərdən şartlaşıb edə bilmirəm. Ama birçok regionları, rayonları gəzirəm ve istimaiyyətlə maraqlanıram. Bu günlərim mən Şirvan şəhərinə gəlmişəm. Yani şehitlerimizi iade etmeyip bundan geçmek benim için büyük bir arı var diye bu məqsədlə, bu niyetle Şirvan şehitlerimizi ziyar etme məqsədiyle şehitler xiyabanına, yani Şirvan şehitler xiyabanına gelmişim. Şimdi beraber şehitlerimizi iade etmeyeyim. Şehitler xiyabanı, kalbimizin yaşları, şehit Qərib ol, Asif Səxavət ol. Şehit Həsən ol, Həsən Rəhim ol. Və bu məzardaşı da Həsən qardaşımızın hayat yoldaşı da övladlarından hazır olur. Məmmədli David Natiqoğlu. Allah rəhmət eləsin. Məmmədov Fəqani Fizuli. Allah rəhmət eləsin. Xiyabanı, Zeynol, Nicat Ziyafət olun. Yaşıyor Azərbaycan, şəhidlər xiyabanı, İslamov, Bəxtiyar, Salih, Məkanı Cənnət. Ümrət, Emil Fərlanov, şəhidlər xiyabanı, Əliyev, Elvin Sərvanov. Həsənov, Məharət Ramilov. Həkanı Cənnət. Xəlilov, İlyas Xəlilov, Namik İlyasov. Məkanı Cənnət. Zülfüqarlı Zeynab Alimov. Şehitler xiyabanı, kalbimiz Vəliyev, Şəmsəddin Azilov, Məkanı Cənnət. Məkan can sirdaşları. Məmmədov, Misil Röyalov. Məmmədov, Röyal Misilov. Suğuşadov. Qərəqov, Şəmran İlqarov. Allah rəhmət edir. Yaşları bir çöl seven yüreğin, Laçan.
Çam çatır daşları, şehitler hiyabanı, tarihin düğünleri, milletin mehemekum, düşünen beyinleri. Azatlık yollarında hüner gayret içelim. Şehitler hiyabanı, canımızda köçen can. Şehit verirse demek yaşıyor Azerbaycan. Şehitler hiyabanı, kalbimizin yaşları, nişesinden yüreğin açan çatır daşları. Şehitler hiyabanı, tarihin dini.